Salamlar. Hər birinizi salamlayıram. Mən bioloji müəllimincəyəm. Bu gün sizlərə Abduient Jurnalı 4 nəşrində olan e, model testlərin biolojiya aid olanlarını izah etməyə çalışacağam. Suallar heç də asan suallar değildi. Bəzi sualları bəyənməsəm də ümumi ühtəz suallar mənim xoşuma gəldi. Çətin suallar çox idi. E, i̇ndi də onları bacardığım qədər asan dildə sizlərə izah etməyə çalışacağam. Uğurlar. 1-ci sualdan başlamaq istəyirəm pigment xlorofil pigmentidir. İlk dəfə meydana çıxdığı eranisdir. Xlorofil pigmenti ilk dəfə olaraq bakteriyalarda var idi və bakteriyalarda arxey erasında mövcud idi. Deməli arxey olanları saxlayacağam. Tərkibində olan element maqnezium elementidir və xlorofil pigmenti tilakoidlərin üzərində olur. Tilakoidlərdə qranın tərkib hissəsi olduğu üçün axtardığımız düzgün cavab B variantı olar. İkinci suala baxım. Makrotekamin sübut edən müqayisəli anatomiya dəlillərini seçməyimiz lazımdır. Homoloji orqanlar, analoji orqanlar, atavizm, rudiment, bunlar müqayisəli anatomiyaya aiddir. Yəni bunları götürəcəyik. Stratigrafik dəlillər, filogenetik sıralar, paleontoloji dəlildir. Fişeyin inkişafındakı oxşarlıq isə embrioloji dəlillərə aidd idi. 3-cü sual, e, məktəb dərsliyi 7-ci sinif köhnə dərslik, təzə çıxan dərslik. Yox, köhnə dərslikdə şəkil var idi. E, köhnə dərslik deyəndə, yəni indi 2024-dür. 2024-də çıxan dərsliklər yox. E, Əvvəlcə elinizdə dərsliklərini deyirəm. E, Orda gövdə fəqərəsi və quyruq fəqərəsi şəkli var idi və gövdə fəqərəsi quyruq fəqərəsindən fərqli olaraq yan çıxıntılara malik idi. Şəkil gözünüzün qarşısına yetirə bilməzsə istə, bunu yadda saxlaya bilərsiniz ki, qabırğalar yan çıxıntılara birləşir, qabırğa da gövdə fəqərəsinə birləşir. E, quyruq fəqərinə birləşən qabırğa yoxdur. Deməli Yan çıxıntı gövdə fəqrəsi üçün xarakterik olar. Nə şəkli əzbər bilirsə lapə yaradır. 4-cü sual məsələdir. Ulotrixdə maylanma prosesində 60 qamçıya malik dişi qametlər iştirak edir. Əslə qaldıqda e, biz yosunlarda izogami olduğunu deyirik. E, dişi və erkek qametlər bir-birindən fərqlənmir. E, amma bir şey var ki, ulotrixdə yaranan qametlər bir səbtdə yaranan qamet, digər səbtdə yaranan qametlər e, mayalanır ya da ki bir hesabdaçı qamet, digər hesabdaçı qametləri hesabdan yaranan qametləri mayalandırır. Yəni biz bunu şərti olaraq birini müsbət, birini mənfi, birini dişi, birini erkək qamet adlandıra bilərik. Bir qametin 2 ədəd qamçısı olur. Əgər ki 60 dənə qamçı varsa, 60-ı bölərəm 2-yə, taparam 30 ədəd qamet. Dişi qamet. 30 ədəd dişi qameti varsa, onu mayalandıran 30 ədəd də erkək qametin olması lazımdır. Yəni toplanmaylanmada iştirak edən 60 qamet var. 30-u dişidən gəlir, 30-u erkəkdən gəlir. Biz bilirik ki, 2 qamet birləşdiyi zaman bir dənə zigot yaranır. Ə e, bit 2-3-ün olsun, heyvan üçün olsun, şərt belədir, 2 qamətdən birisi qot yaranır. Əlimizdə cəmi 60 qamet var. Bu x e, bərabər də 30 dənə zigot eləyirik. Belə uzun tapmaq yerinə bunu da düşünə bilərsiniz. Nə qədər dişi qamet varsa, e, var, varsa, o qədər zigot var lotriksdə. Ya da nə qədər erkək qameti varsa, o qədər zigot var lotriksdə. Ona görə də biz burada 60 e, qamet tapdıq, 30 ədəd zigot tapdıq. Bir zigotun bölünməsi zamanı 4 dənə qamçıcılıq spor yaranırdı. Bir zigotdan 4 qamçıcılıq spor yaranır. Bizim əlimizdə 30 zigot var idi. Bir başa gəlin 30-uraq 4-ə O zaman tapaçayıq e, 120 dənə qamçılıq spor. E, 120 dənə qamçılıq spor elə 120 ədəd cəmi 120 ədəd sapa çevrilir. Hər sapda da bir dənə ağ hüceyrə ya da bir ədəd xromatoforsuz, nüvəsiz hüceyrə olur. 120 ədəd e, sapda da 120 ədəd ağ hüceyrə olacaq. Bir sözlə iki gamet birləşir, bir zigot yaradır. Bir dənə zigotun bölünməsindən 4 dənə qamçılı spor yaranır. 4 qamçılı spordan 4 dənə sap yaradır. Hər sapda da bir ax hüceyrə olduğu üçün elə 4 dənə ax hüceyrə götürə bilərsiniz. Hansı ifadə şəklə göstərilən heyvan üçün xarakterik deyil? Burada soxulcan göstərilib, ən azından bu hissəsinə görə müəyyənləşdirə bilərsiniz. Qurtdur və soxulcan göstərilmişdir. Biz burdan tapacağıq ayd oyunun variantı tapacağıq. E, deməli fikir versəniz, e, soxulçanın elə deyək də dərsi, dərsin altında e, əzəllər var, həlqəvi və uzunə əzəllər olur. E, Artıcılıq həlqəvi, sonra uzunə əzəllər gəlir. Yəni sapqurtlardan fərqli olaraq hər iki tip əzələsi var. E, Planar də, yəni yassı qurtlarda isə həlqəvəz və uzunə əzələdə nələvə bir qarın istiqamətində yastılaşmanın təmin edən bir qarın əzələsi də olurdu. Deməli soxulçanın tərsi dərsin altında e, onun nazikləşib uzunlaşmasını təmin edən həlqəvə əzəllər, həlqəvi əzələlərinin də altında onun yoğunlaşmasını, qısalmasını təmin edən uzun nazəllər olur. Yəni burada göstərib ki, bədənin yoğunlaşmasını təmin edən əzəllər, yəni uzun nazəllər nazilləşməni təmin edən əzəllər, yəni həlqəvə əzəllər üzərində yerləşir. Əslində isə həlqəvə əzəllər birinci gəlir, ə, uzun nəzərlər ikinci gəlir. Bunu belə yada saxlaya bilərsiniz. Əlifba sırasında da h hərfi u hərfindən əvvəl gəlir. Həlqəvə əzəllər əvvəl gəlir, uzun nəzərlər isə sonra gəlir. Elə axtardığımız səhv variant D variantı idi. 6-cı sual bu ə, sınağın ən asan sınaq deyəndə, yəni mədə sualların ən asan suallarından biridir. Mongol irqi, Mongolları gözünüzün qarşısına gətirə bilərsiniz. Onların ə, düz sərt, küt saçları var idi, əşsəriətinə qara saçlar, iri, yastı üzə malik idi, yəni E variantı olacaq. Sonra həm göyərcin, həm evçinin skeletində təsadüf olunan, eee, evçində bilirsiniz ki, körpüc sümüyü yoxdur, ürək sümüyü var. Evçində pəncirləsi yoxdur. Ümumiyyətlə pəncirləsi quşlar üçün xarakterikdir. Evçində qarğa sümüyü yoxdur. İlkməməllərdən ördək burun yexidinə də var idi. Qaldı C və D. Büzdüm sümüyünü biz artıq insan üçün deyirik. Deməli o zaman biz quyruq götürə bilərik. Çünki göyərcinin də quyruğu var içində quyruğu var. Deməli hər üçüsü üçün ortaq olan e, quyruq sumluğu olacaq. Daha doğrusu quyruq fəqərəsi olacaq. Sual 8-ə baxmaq istəyirəm. E, Dəqiqə. Hansı proseslərdə mitoz müşahidə oluna bilər? Yaşımla yazacam. E, deməli 1. Bal arasında yumurtacıcəyin keçişməsi bu meyoz bölmədən yaranırdı. Əm çünki ə, dişi fərddən, dişi värt fərd diploid idi, dişi värtdə meuz bölünmə yolu ilə haploid yumurta hüceyrələri yaranırdı. Amma erkək fərdən spermatozoidləri mitoz bölünmədən yaranırdı. Qıçının sporunun içəlməsi, qıçının sporu haploiddir. O cücərir və protala başlanğıc verir. Portal da haploiddir. Yəni n spor'dan n rotal yaranır. Bu haçan ola bilər? Mitoz bölmə zamanı ola bilər. Meioz olsaydı n-dən 0.5n yaranardı. Deməli qucnun sporunun düzəlməsi mitozdur. Balıqlarda cinsi hüceyrənin keçişməsi. Ümumiyyətlə cinsi hüceyrələrin yetişməsi meyoz bölmə ilə olur yetişmə dediy üçün. İlkin ə, ə, Yəni bu deməkdir ki, gametojenez, spermatojenezdəki ojenes prosesinin çoxalma zonasında ilkin cins hüceyrələr 3 dəfə mitoz yolu ilə bölünür. Amma cins hüceyrənin yetişməsi deyir. Yəni yetişmə zonasının sonundan başdır. E, burada də miyoz bölməmi olacaq. Toxmaların rejinerasiya prosesi. Rejinerasiya belə mitoz bölünmə ilə müşahidə olunur. Endosperm hüceyrəsinin bölünməsi, endosperm somatik hüceyrələridir, cins hüceyrədə deyil. Somatik hüceyrələr də mitoz yolu ilə bölünürlər. Xlamidomunada zigotun bölünməsi isə miyoz bölünməyidir. Bunu yəqin ki, azbər bilirsiniz. Buna görə 2 - çiçkin yazdım. 2 4 5 variantı uyğun gələcək. Yaxşı, ümid edirəm izahlarda hər hansı bir səhvliyə yol vermiş olmaram. Keçək e, 9-cu e, sual ilə davam eləyək. 9-cu sualda qeyd etdik. Ümumiyyətlə son zamanlar cinsi sistemlə bağlı çoxlu sual düşür və düşən suallarda da ordan da maraqlı suallar olur. 9-cu da deyir: Cift e, verib, cift bilirsiniz ki, hamilə qadında təsadüf olunur. E, və e, inzistət əsafə olunur. 3-cü e, ayda, yəni 3-cü 2-ci ayın sonu yaranır, 3-cü ay əvvəlində də 2-ci ayın sonu yaranır. Amma e, hormon kimi, e, fə, yəni hormon sintez etməsi, daxili sekresiya kimi fəaliyyət göstərməsi 4-cü ayda olur. E, biz belə götürürük. 2-ci ayın sonu 3-cü ayın əvvəlində yaranır, 1 ay fasilə verir, 1 ay fasilədən sonra hormon ifraz etməyə başlayır. 9 e, aylıq e, 9 ay 10 günlük çəkən bir hamiləlik dövründə sarı yox, sarçmıyor. Çift garantisi əgər 3-cü ayda, 4-cü ayda hormon sintez edirsə, 3-cü ayda yaranır. 3 4 5 6 7 8 9. Yəni 7 ay var cift. Amma hormon sintezidir 4-cü aydan. Yəni 6 ay hormon sintezidir. Neyse, bu ümumi məlumat idi. Bu arada e, YouTube-da Çinəri müəllimlə bioloji üçün test sistem yazsaz, bunlarla bağlı mən videolar yükləmişəm tamamilə ödənişsiz. Oradan baxa bilərsiniz. Çift harda yerləşir? Çift qadına aiddir. Uşaqlıqda yerləşir. Uşaqlıqda çınaq boşluğu olur. Ona görə burada B variantı olanların üstünə xətcəkdir. Dedim ki ikinci ayın sonu üçüncü ayın əvvəli yaranır. E, i̇kinci ayın sonu 2 ay artıq 8 həftə deməkdir. Burada 8 cavabı yoxdur. 9 götürə bilərik. Çünki ikinci ayın sonu üçüncü ayın əvvəli ilə təxminən 9-cu həftəyə təsadüf eləyir. E, onda 6 olanı E variantında çıxıram. Cavab ya A variantı olacaq ya da C variantı olacaq. 8 aylıq hamiləlik dövründə hormon ifraz etmə müddətini istəyirəm. 4-cü aydan hormon ifraz edir də. 4-cü ay, 5-ci ay, 6-cı ay, 7-ci ay, 8-ci ay. Yəni cəmi 5 ay hormon sintez etmiş olacaq. O zaman bu arada burada aylarla qeyd etmək lazımdır, burada həftələrlə. Onda A variantı düzgün gəlir. 10-cu suala baxıram. Deməli, insanda hansı orqanın fəaliyyəti həm baş beyindən, həm də onurğa beyindən, onurğa beyinin oma şöbəsindən çıxan parasimpatik sinirlərlə təzmin olunur. 10-cu sualı ə, mən düzün deyim, o kitabına baxmamışdandan və köhnə TQD kitabına baxmamışdandan əvvəl tapdım və cavabı ə, belə fikirləşib tapdım. Daha sonra kitab açdım, təsdiqlədim özümü. Eee, bunu nə üçün söyləyirəm? Çünki bizim 8-ci sinif dərslisində bunun şəkli yoxdur. Eee, və mən bu sualları əldə etdiyim zaman əlimdə kitab da yox idi. Məntiqi fikirləşdim, cavabı tapdım. Yadımda qalan materiallarla uşaqlar da fikirləşib belə tapa bilərlər deyəndə söyləmək istəyirəm. Sonra da şəkil üzərindən izah, izah edəcəm sizə. Eee, deməli, e, bizə elə gəlir ki, onurğa beynin e, Yəni metaparasimpatik sinirlər həm başbeynindən çıxa bilir, həm də onurğabeynin oma şöbəsindən çıxa bilir və e, məsəl məktəb təhrisində göstərilənlərin əsasən oma şöbəsindən çıxan e, cinsi orqanlara impulslar ötürür. E, əslinə qaldıqda isə məsəl bizim vaxtımızda 19-cu ildə mən qəbul olmuşam, bilirsiniz, biz orada deyirdik ki, oma şöbədən ifrazata, cinsiyyətə düz bağırsağa bu hissələrə e, sinir impulsları ötürülürdü. Eee və mən belə fikirləşdim ki, e, bağırsağa baş beyin şöbəsindən də gedə bilər. Düz bağırsaq e, nöqtəy nazərən yanaşdığımız zaman o şöbəsindən də gedə bilər. Çünki başqa variant elimizdə qalmırdı. Uşaqlığa baş beyindən gəlmir. E, mədəyə olmadan gəlmir. Qara ciyərə olmadan gəlmir. Sonra e, böyrəyə gəldikdə böyrəy baş beyindən düşündüm ki, götürməyək. Əsabaşbay ilə gəlir, belə gəlməyinə səhv dedim. Ya dorsa omadan gəlmir, təzə dərsliyə əsasən. Çünki o omadan ancaq cinsiyyətə götürülmüşdür. Mən də bağırsaq götürdüm. Çünki bağırsaq o üçün nazik dərin yoğundan və düz bağırsaqla mübarətli nazik bağırsaq? Yoğun bağırsaq, bağırsaq, yoğuna, düzə omadan da gəldiyi üçün fikirləşdim bağırsaq olar. Daha sonra açdım dərsliyə baxdım. 1-ci dəqiqə dərsliyi ə 2011 yoxsa 12 nəşri, yəni 13 il əvvəl, Velanda kitabına baxdım. İçində də eyni şəkil var idi onsuz da. Ona görə indi burdan şifahi söyləyəcəm sizə. Siz də onu yadda saxlayın, imtahana düşsə, sizin üçün yaxşı olsun. Və kitab hal-hazırda indi qarşımda da. Burdan oxuyub söyləyəcəm sizə. Təəssüf ki, şəklini paylaşıb bilmirəm. Əg istəsəz qeyd edə bilərsiniz. Bura əsasən deyirəm, deməli, baş beyin köçüyü hissəsindən parasimpatik sinirlərin getdiyi yerləri sadalayacam. Göz, göz yaşı vəzi, burnun seçikli qışası, çənəaltı vəzi, dilaltı vəzi, ağızın seçikli qışası, qulaq yanı vəzi, ürək, qırtlaq, traxeyə, bronxlər, qida borusu, mədə, e, daha sonra qaraciyər, mədəaltı vəzi, sonra nazik bağırsaq, yoğun bağırsaq, e, böyrəklər. Bu Parasimpatikin başbeyn çətöyüdür. İndi parasimpatikin oma şöbəsini oxumaq istəyirəm sizə. E, deməli, yoğun bağırsaq, böyrəklər, sidik kisəsi, cinsiyyət sistemi. Landau kitabından oxudum. Məndəlikcə siz dəftərinizə yazıb sonra əzbərləyə bilərsiniz. Bu mədam ki bura salonda imtahana da düşmək ehtimalı var. Deməli bu şəkildə yaxşı öyrənməyimiz lazımdır. E bu şəxsi mən Telegram kanalında paylaşacağam. İstəyənlər e, ora daxil olub şəkli yükləyərlər. E, elə Telegramda Çinarə müəllimlə bioloji yazsanız, axtarışa versəniz qarşınıza çıxacaq. Burda cavab deməli 10-cu sualda B variantı olacaq. Vaxt itirmədən keçək 11-ci suala. Bu da rahat sualdır. Yetkin çələm çəpənəyindən fərqli olaraq may böcəyində olanları seçməliyik. Gənç yəni, çələm çəpənəyində olmasın, amma may böcəyində təsadüf olmuşun. Baxaq. E, deməli, bu quzuqların qoxu, qoxu qoxu bilmədə iştirak etməsi də içində həşəratlar çox xarakterik bir şeydir. Erkəklərdə ə, daha iri olur. Qoxlayaraq dişlərin qoxusunu tanıyıb tapırlar. Ona görə də bunu sırf maybücəyə aid edə bilməyəcəm. İkisi üçündə ortaq sayılə bilər. Ona görə bir olanların üzərinə xətcəydim. 2 ağız çıxıntıları ləmsdə iştirak edə bilər. Eə, bunun fərqli olduğunu düşünmürəm, amma yenə də o bir variantlara da baxaq. Üç ağız sıxıntıları dad bilmədə iştirak edir. Bilirsiniz ki, yetkin çibəyin e, ətraflarının ucunda dad bilmə yerləşirdi. Ona görə bəli, 3 may bürcü üçün xarakterik ola bilər. 3 oğlumyan C variantında çıxdım. Dad bilmə orqanı ön ayaqlarında yerləşmir. Bəli, yerləşmir. May böcəyində yerləşmir, amma çəpənəkdə yerləşir. Deməli, 4-də may böcəyini çəpənəkdən fərqləndirən xüsusiyyətdir. Ağız aparatı gəmiricidir. Bəli, yetkin çələmi çəpənəyi çələmin nektarı ilə qidalandığı üçün sorucu ağz aparatı da. May, may böcəyində gəmiricidir. Bu da may böcəyi üçün ortaq xüsusiyyətdir. 6 isə heç birisinə aid deyil, çünki ha, yox. Bir dəqiqə yox, 6 ikisinə də aytdı daha doğrusu, postembryonall inkişaf. Ümumiyyətlə hərçisi yumurta sülfəb kup yetkin fərd mərhələlərindən ibarətdir. Hərçisi yumurtadan çıxdıqdan sonra postembryonall inkişaf olan, e, deməli sülfə kup yetkin fərd mərhələlərinə malikdir. Yəni ortaq xüsusiyyətdir. 3, 4, 5 isə fərqli xüsusiyyət olacaq mayböcəyini çapənəkdən fərqləndirir. 12-ci suala baxaq. Burada hərnəkdə görsən məsələdə biri göbələkdir. Göbələk digəri həşəratdır. Burada bu şəkli e, mən hardan tapdım? Yadımda deyil, Telegram qrupundan tapdım yoxsa WhatsApp qrupundan tapdım. E, çox sağ olsunlar bunu, yəni bu halda paylaşıblar. Minnətdaram. E, çünki hamının imkanı yoxdur bu kitabı əldə etsin ya da ki, sifən əldəsin. E, bu şəkli paylaşdıqları üçün mən öz adım təşəkkür edirəm. E, deməli, burada dediyim kimi göbələk verilibdi, bir də həşərat verilib. Uyğunluğu müəyyənləyik Venn diaqramının əsasında. Baxaq. Birdən başlayaq. 1. Bir, orqanizmdə xitinin olması. Bilirsiniz ki, xitin polisaxaritdir və bu hırşatlar üçün xarakterikdir. Yəni ə, yox, bil də bir də bir də göbələklər üçün də. Ə, ümumiyyətlə heyvanlar aləmi, göbələklər aləmi və bitkilər aləminin ortaq xüsusiyyətləri ola bilər. Ya da ümumlən daha qəşəng quraq. Göbələklərin həm bitkilər, həm heyvanları xatırladan xüsusiyyətləri ola bilər. Çoxalmasına görə bitkilərə, hüceyrə divarının olmasına görə bitkilərə bənzəyə bilər. E, Soravakonl olmasına görə bitkilərə bənzəyə bilər. Sizik jöfəri, e, ftinin olmasına görə e, heyvanlara bənzəyə bilər. Ona görə orqanizmdə xitin olmasını e, biz ortaq xüsiyyət kimi götürəcəyik, birə yazacağıq. Yalnız cinsiyyət yolu ilə çoxalma. Heyvanlar e, əfksiyəti yalnız cinsiyyət yolu ilə çoxalır. Ona görə ikinci bura yazıram. Təşərrün baxımından ən cavan hərəkət orqanoidlərinin olması e, bu bir qalsın. Ə hücrelərində hüceyrə divarının olması bu göbələklər üçün xarakterikdir. Hüceylərində irvakolon olmaması bu da göbələklər üçün xarakterikdir. Buna uyğun gələn A variant A variantı olacaq. Çəçəmli baxımından da ən cavan hərəkət orqanoidlərinin olması deyir. Ümumiyyətlə həşərt orqanoidlərini biz belə qruplaşdırırdıq da qamçı, kirpik, yalan şayaq və miyofibril olaraq qruplaşdırırdıq. Burada da ən cavan hərəkət orqanoidi miyofibril əzələ olanlardır. Ona görə bura yazacağıq, 3-ə yazacağıq. Keçək digər 13-cü suala. E, bu 13-cü sualda biraz irişdim düsünə qaldıqda e, sonradan cavabı tapdım. E, çünki söhbətin nədən getdiyini tuta bilməmişdim, etiraf edəcəm amma keçdi e, olsa 1-2 dəqiqə sonra başa düşdüm nədən gedir söhbət. Biraz əməlli keçdi oldu amma nəyəsə. E, New jeans fəslə dəstə sinif tip ardıcıllığı verilib və hərflər e, onsuz da artır bilirsiniz çünki e, Məsələn, artıq insanı götürsək, Homo sapiens növünün 8 milyard fərdi var. Hal-hazırda yer üzərində yaşayan. Tip olaraq götürsək, heyvanların tam xordallar tipi. Xordallar tipi beləm sadəcə Homo sapiens növündən ibarətdir. 2 milyon növ var heyvanlarda. Hələ kəşf olunan, kəşf olunmayan nə qədərdir? Hər əsində elə 8 milyard, milyard fərdi olsa minimum, görün nə qədər çox fərd olacaq. Yəni növdən aləmə doğru getdikcə fərdlərin sayı artır kin istəyir 2 artar. İndi gələk birə, sistematik vahidlərə. Mən bunu necə başa düşdüm? Eee, təhdiyəcəm gələcəksiniz. İki ağlıma gələn nə oldu deyə bilirəm mənasında, ağlıma bu gəldi. Çiyəm. Sistematik vahid deyəndə, yəni biz e, bunu nəzərdə tuturuq. Ən növ cins fəslə dəstəsinin içində pulan hər biri sistematik vahiddir. Mən amma ağlıma elə gəldi ki, növ iki sözlə ifadə olunur, digərləri bir sözlə ifadə olunur. Fikirləşmə azalır, götürdüm, cavab azalır deyə. Amma sonra yapışmadı beynimə. Ki, gəlir düz deyil axı, bunun nə əlaqəsi var söz filan. E, Dem test obusunda var da, bilirsiniz. Yəni e, növ neçə sözlə ifadə olunur? İki sözləndən. Aləm neçə sözlə ifadə olunur? Bir sözləndən. 2 - 1 = 1. Belə bir məsləh üçün bir şey sual var. Ağlıma ilk o gəldi. Amma sonra düşünəndən sonra Bunlar bir-bir işləyirdim, 12 tapdım C, sonra yoxladım, düzdür cavab. Sonra dedim yoxdur, bu düz deyil, sənin zəhinin düz deyil. Bu videoda belə desən doğru olmaz. Yəni sadəcə ox bəxtəbəxt cavab tapış olarsan. Ee, i̇ndi bilirəm ki, əminəm ki, bu sal işdə Fəxlsər müəllimlər və abcürgentlər daha doğrusunu tapıblar. Mən gec tapdım doğruna. Nəsə çox uzatmayım. Növ, cins, fəslə, dəstəsinifti. Səvs tipdən başlayaq. Xordalılar tipinə baxaq. Xordalılar tipinin məməllər sinfi var. Məməllər sinfinin nə qədər dəstəsi var? E, Tutan ilə primatlar dəstəsinin nə qədə fəsləsi var? Bir fəslənin nə qədə cinsi var? Bir cinsin nə qədər növü var? Yəni yuxarıdan aşağıya doğru getdikcə, tipdən növbəyə doğru getdikcə vahidlər artır, amma növdən tipə doğru getdikcə vahidlər azalır. Məsələn, məməllər Siyada xordallıar tipi. Xordallıar tipin nə qədər növü var? Xordallıar tipinə neçərləcə daxildir? Mixin də, deminə də aiddir. İnsan da, at da, nə bilim, e, qurbağa da, sərçə də, kərtənkələ də, balıq da hamsə aiddir, düzdürmü? Amma Bunları özümüz yavaş-yavaş birləşdiririk. Bunu belə fikirləşə bilərsiniz də uşaqlar. Biraz uzun danışacağam bu sualla. Və fikirləşə bilərsiniz, stolun üzərində çoxlu qələmlər var və qutular var. Bu qələmlərin sayı tutam, süfrənin üzərində 500-dənə qələm var. Amma onları qruplaşdırırsaz, rəngə görə qruplaşdırırsaz, 500 qələmli amma 10 dənə rəngdə. Rəng kimi qruplaşdırırsanız nə olacaq? Eyni rəngli olanları yığacaqsınız. 500 qələm orange var, 50 dənə qutu olacaq. Deməli 50 qutu ehtiyacımız var. Nə oldu? Fərd sayı çox oldu ya da növ sayı çox oldu. Amma tip sayı az oldu, qutu sayı az oldu. Deməli növdən tipə doğru getdikcə vahidlərin sayı azalır. C bəndidir. Məncə bu izah daha doğrudur. 14-cu suala baxacam. Homolog xromosomlara aid deyil. Burada 2 dənə homolog xromosom göstərilib və eynidir bunlar. Əgər eynidirsə, bu ə, e, dişin cinsiyyət xromosomları ola bilməz. Çünki kişidə X biri Y, biri X-dı, biri Y-dir. Ya da toyuqun cinsiyyət xromosomları ola bilməz. Toyuq dişi heterogamet olduğu üçün biri X, biri Y cinsiyyət xromosomları var. Kişi insan orqanizmini erkək fərdi, ya da e, kişi fərdi, e, cinsiyyət xromosomları XY olduğu üçün yenə uyğun gəlməz. Əm e, belə. Belə yenə yəni. düz gəlməyəcək bu. 2 və 4. Digərlərinə yenə baxmaq ehtiyacı yoxdur, dostlar. 15-ci suala baxacam. İşıq şüalarının intensivliyi, rəngi, xarakteri hər şey bizim beyinimizdə ayırd edilir. Eee, çox adam burada uşaqlar üçün deyirəm. Kolbacıq çöpçük düşünə bilər, çünki reseptorlar qəbul edir. Bu reseptorlar, eee, işığa həssas reseptorlar var, kolbacıqlar, e, alatoranlığın müəyyəndə reseptorlar və çöpçüklər o yerində. Amma e, bütövlükdə analiz prosesi, ayırd etmə prosesi mərkəzdə olur görmə mərkəzində olur, ən sadə olur. N+ görmə mərkəzindən keçərkən. 16-cı sual. Biokütlə ikinci məhsul təşkil edən, birincili məhsula bitkilərin yaratdığı biokütlə aiddir, ikincici məhsula isə yerdə qalan canlıların yaratdığı biokütlə aiddir. Ona görə burada bitki olanların üzərinə xətt çəkək, çünki o birincili məhsula aid idi. Yerdə qalanlar da ikincili məhsula aid olacaq. 17-ci suala baxıram. Penisil və qırmızı bakteriya üçün oxşar əlamətləri seçin. Penisil göbələkdir. Qırmızı bakteriya bakteriyadır, fotosintez edici bakteriyadır, amma fotosintez etməsinə baxmayaraq atmosferə oksigen xaric etmirik. Fotosintez edib atmosferə oksigen xaric edən sianobakteriya idi. Penisil də göbələkdir, o da fotosintez etmədiyi halda oksigen xaric etmir. Qırmızı bakteriya fotosintez etdiyi halda oksigen xaric etmir. Yəni ikisi də oksigen xaric etmir. Və ikisinin də həm DNT, həm də RNT nuklein turusu var. Yəni belə götürəcəksiniz. Sonra İcək davam edək. 18. 18-i tapmaq üçün kitabı açıp baxdım, izlətməyəcəm. E, çünki əzbərləməmişdim mən bunları. Uşaqlara dərs əzbərlətdim, amma bundan sonra məcbur qalıb əzbərlədəcəm. Çünki model testi salıblar. Çəkçi salmasaydılar daha məncə qəşəng suallar salma olardı. Qarğıdalı, yonca, pambıq sülüklə səslə məşğul olub ə e, Buliyev adına bilmirəm bəlkə də Əliquliyev, üzr istəyirəm adını bilmədiyim üçün çünki belə yazılmışdı. Ə e, sadece soyadı yazılmışdı. Ə Öz sözünə tozlanması açılmış çiçəklərdə gedən bitkilərin sortlarını almışdır. Burada yazdığım bitkilərə görürsünüz. Ə e, yəni pambıq, ona görə düzdür. Nümayəndələrin toxumları sularla zəngin olan fəsləyə aid bitkiləri alıb yonca məsəl üçün düzdür. E buğda yoxdur. Çünki Cəlal Əliyev buğda sortları almışdı, amma bu siyahıda buğda yoxdur. Deməli 3 səfdir. E, qarğıdalı var. E, Sramason xəritəsi Macklinthok tərəfindən alınan qarğıdalı idi. Bu da düzdür. Tut bitkisinin poliploid forması yox. Bunu əldə eləməmişdi. Ona görə elə 1 2 4 variantını düzgün götürmək lazımdır. Bu sualı görəndə e, düz deyim təəccübləndim. Yəni heç gözləmirdim belə bir sual olmasını. Çünki bunları ezberləməli olduğumuzu mən bilmirdim. Düşünürdüm ki, bundan sual düşməz. Gələk 19-cu suala. 19-cu sualı mən çox sevdim. Eee, buna da bağlı yenə YouTube-da tamamilə ödənişsiz salda məsələ izahları var. Oradan baxa bilərsiniz. Biraz uzun danışacağam bunu. Ümumiyyətlə son 2-3 ildə eee 2 ildə daha dəqiq bu 4 kimyəvi reaksiya, 5 kimyəvi reaksiya ilə bağlı imtahan sualları salırlar. Məndə videoda həmin keçən ilin imtahan sualını izah edəndə ətraflı danışmışdım. İndi bir də izah eləmək istəyirəm. Baxın, deyir ki, DNTM molekulası adeninlə başlayır. Hah, burdan yerimiz var. Deməli 19-cu suala baxıram. Gəz bu küçüldək. DNTM molekulası verib. O adeninlə başlayır e, və timinlə bitir zəncir. O zaman onun qarşısında timin durar. Birinci zəncirin qarşısında adenilə başlayır, onun qarşısında timindur. Birinci zəncirin qurtaracağında da timinin qarşısında adenil durar. Ortada hansı nukleotidlər var, bilmirəm. Ee, əsas odur ki, yəni başlanğıc sonbudur. İndi bir şey demək istəyirəm sizə. Zəncir, adenin azotlu əsası, izoksirboza karbohidratı, fosfat qalığı. Tutan. Guanin azotlu əsası, izoksirboza qalığı, fosfat desoksiribozla fosfat qalığı. Tam sitozin, yenə desoksiriboz, yenə fosfat. Yenə adenin yazaqlaq, desoksiriboz, fosfat. Bu dəfə yenə sitozin yazaq. 6 dənə nukleotid yazmaq istəyirəm mən və timinlə də qurtarsın. Fosfat. Bu bir zəncirdir. Bu zəncirin yaranması üçün birinin karbohidratı digərinin fosfat qalığı ilə əlaqələnməlidir. Tama bir deyək, bunun qeşək yazmadım. Gəlin nukleotidlərin azot əsaslarını sağ tərəfə yazaq. Fosfat qalıqlarını sol tərəfə yazaq, çünki mənə elə lazımdı. Yerəylə yazardım başa düşdünüz. Deməli, fosfat, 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 fosfat. Adenin, guaninin, sitozin, adenin, sitozin, timin belə yazmışdım, biləsən. Qura bir zəncir, birinci zəncir isə xüsusi fosfat qalığı arasında kovalent rabitə sarı ilə göstərildi. Bir zəncirdə 60 nukleotid var, amma 5 kovalent rabitə var. Deməli kovalent rabitə bir zəncirdə neçədirsə, həmin zəncirdə bir vahid artıq nukleotid var. Məsələn, məsələyə görə 361 kovalent rabitə var. Bu deməkdir ki, həmin o zəncirdə, birinci zəncirdə 362 nukleotid var idi. Deməli o biri zəncirdə də 362 nukleotid var imiş. Deməli molekulada 724 nukleotid var imiş. Ümid edirəm ki, izah eləyə bildim. Bir də deyirəm, bax qırmızı xətcəkdimi sağ tərəfdə. Orda adeninin, guaninin sözün, adeninin sözün, timinin yazdım. Ə, birinin ə, bir zəncirdə nukleotidlərin birləşməsi üçün bir nukleotidin deoksiribozla, yəni karbohidrat qalığı digərini fosfat qalığı ilə kovalent rabitə seçəyə buna əlaqəләнməlidir. Yəni bu deoksiriboz və fosfat qalığı, deoksiriboz və fosfat qalığı arasında kovalent rabitə yaranmalıdır. Sarı çubuqlarla göstərdim. Kovalent rabitə saysanız 5 dənədir, amma nukleotidi saysaz 6 dənədir. Deməli kovalent rabitə neçəsə nukleotid ondan bir vahid artıqdır. Qarşı zənciri yazasaq timin, sitozin, guaninin timin, guaninin, adenin olar. Yenə təbii ki, deoksiriboz da karbohidratı. Mən biraz beşbucaqlıyə bənzədə bilmədim, çirkin qaldım. Prosa vaxtımız yetməsindən, yəni sizə elə biləm beşbucaqlıdır. Daha çox dördbucaqlıya oxşasa da, yəni düzəltməyə çalışdım. Yenə o biri zəncirin yaranması zamanı da birinin karbohidratı ilə digərinin fosfat qalığı arasında bir ədəd kovalent rabitə təsadüf ediləcək. Biz yenə də çəkək. Deməli belə 1 2 3 4 5 Bir zəncirin yaranmasında 361 kovalent rabitə iştirak edibsə, o bir zəncirin də yaranmasında 361 kovalent rabitə iştirak edər. Toplam 361 + 361 722 kovalent rabitə iştirak edər. Nukleotid sayını da tapmaq üçün üstünə 2 gələ bilərsiz. Ya da mənim dediyim kimi Bir zəncirdə 361 kovalent rabitə var, deməli 362 nukleotit var. O bir zəncirdə 361 e, kovalent rabitə var, deməli o bir zəncirdə də 362 nukleotit var. Cəmi 724 nukleotit var. Bilirsiniz ki, ADN-in artıq öz zəncirləri qurduq. İki zəncir bir-biri ilə hidrogen rabitəsi hesabına birləşir. Adenin və timin arasında 2 dənə hidrogen rabitəsi olur bunu i nöqtə ilə göstərək 1 2. Guanin və sitozin arasında 3 hidrogen rabitəsi olur. Bunu da 3 dənə ilə göstərək. Adeninlə timin arasında e, deməli 3 e, sözü e, üzr istəmirəm adeninlə timin arasında 2, sitozinlə guaninin arasında 3 dənə hidrogen rabitəsi olur. Məsələn fikir verirsiniz mənim burada özümün süni şəkildə yaratdığım DNT molekulyası hansı ki 6 dənə nukleotiddən ibarət idi. Nukleotit sayı bərabər 6 idi. Bunu nukleotidlərdən adenin olanları e, ya da timin olanları sayaq. Bir zəncirdə 2 adenin, 1 timin var. O bir zəncirdə də 2 timin, 1 adenin var. Bir sözlə molekulada e, adenin sayı bərabərdir 3-ə, timin sayı bərabər 3-ə, molekulada guanin sayı bərabər 2-yə, sitozin sayı bərabər 2-yə. Hidrogen rabitəni tapmaq istəsək, bütün nukleotidlərin üzərinə guanin gələ bilərdik. Yəni altının üstünə 2 gələrdik, 8 dənə hidrogen rabitəsi tapardık. Və ya da ki, ikiqat rabitəni tapmaq istəsək, 2A-nin düsturundan istifadə edərdik. Molekulada 3 dənə adenin var. 2 x 3, deməli, molekulada ikiqat rabitə, ə, yəni jaradan hidrogen rabitəsi sayı, ikiqat rabitə, hidrogen rabitəsinəmlə gəlməsində iştirak edən hidrogen rabitəsi sayı cümlə 4 qərb oldu, amma başa düşdüz. Ümid edirəm 6-ya bərabər olar. Bu dediklərimi indi e, 19-cu məsələyə tətbiq etməyə çalışacağam. 19-cu məsələdə 724 də nukleotid olduğunu tapdım. İndi keçək, bu 4 kimyəvi rabitə, 5 kimyəvi rabitə söhbəti nədir? Adenindən başlamaq lazım. Baxın, adenin başlanğıcına gəlibdə. Bu adeninin 2 də hidrojen rabitəsi var qarşıdan timindən birləşməsi üçün. Düzdürmü? Bir də aşağıdakı guanininlə birləşməsi üçün sarı rəngdə göstərdim, kovalent rabitəsi var. Yaxı, kovalent rabitəsi var, yaşıl dairəyə aldığım modelinin. İki dənədə mavi rənglə göstərdiyimin içində də rozetə toçqa qoyacağam. İki dənədə hidrogen rabitəsi var. Deməli, adenin ya da timin başlanğıcda ya da sonda gəlsə, üç kimyəvi rabitə hesabına zəncirə qoşulacaq, molekulaya qoşulacaq. Biri zəncirə qoşulmaya kömək edən Altdakı nukleotidlə birləşməni təmin edən kovalent rabitədir. İkisi isə qarşı zəncirdəki timinlə birləşməsini təmin edən hidrogen rabitədir. Uzun sözün qısası, adenin və timin molekulada başlanğıcda ya da sonda gəlsə, 3 kimyəvi rabitəyə sahib olacaq. Və əgər adenin ya da timin ortada gəlsəydi, baxın indi ortada gəldiyini fikirləşirəm, onu çəhrayı dairəyə alıram. Bu zaman isə e Digər zəncirlə birləşməsini təmin edən 2 dənə hidrogen rabitə, yuxarıdakı sitozin nukleotidi ilə birləşməsini təmin edən 1 kovalent rabitə, aşağıdakı sitozin nukleotidi ilə birləşməsini təmin edən başqa bir kovalent rabitə. Toplam 4 dənə kimyavi rabitə olardı. Deməli, adenin və timinin ortada gəldikdə isə, digər zəncirlə birləşməni təmin edən 2 hidrogen rabitəsi, yuxarıdakı və aşağıdakı nukleotidlə birləşməsini təmin edən kovalent rabitəsi. Toplam 4 dənə kimyavi rabitə olur. Adenin içində minimum 3, maksimum 4 kimyəvi rabitə yaradır. Zəncirin əvvəlində və sonunda dursa 3, ortadadsa 4. Keçən də guaninin və sitozinin barəsində danışmağa. Guanin nə söyləyək? Əgər guanin başlanğıcda gəlsə idi, ya da sonunda gəlsə idi. İndi bura bir dənə guanin yazaq məsələn, guanin. Onda o sitozinin ilə 3 hidrogen rabitəsi ilə birləşərdi, bir də guaninin altında olan adenin nukleotidi ilə bir dənə ə kovalent rabitə ilə birləşir. Yəni guanin ya da sitozin başlanğıcda ya da sonunda gəldikdə 4 kimyəvi rabitə yaradır. Üçü hidrogen rabitə, biri kovalent rabitə. Amma guanin və sitozin ortada gələrsə, fərqi yoxdur hansı olur olsun. Məsələn bu guaninə baxaq. Bu guanin ortada gəlir və o ıı, sağ tərəfdə ona ıı, komplementar yerləşən sitozin nukleotidi ilə bir 3 dənə hidrogen rabitesinə birləşir. Yuxarıdakı adenin nukleotidi, aşağıdakı sitozin nukleotidi iləsə, kovalent rabitə hesabına birləşir. Deməli, guaninin və sitozinin ortada gəldikdə beş kimliyə bir rabitə hesabına e, molekulanın tərkibində fəaliyyətli olur. Cümləni bilmirəm, qəşəng qurdurdum yoxsa yox. Yenə uzun sözün qısasısa, indi bu dediyimi dəftərinizə qeyd edə bilərsiniz. Adenin və timin zənciri Əvvəlində ya da sonunda gələrsə 3 kimyəvi rabitə, ortada gələrsə 4 kimyəvi rabitə. Qoani və sözün e, zəncirin başlanıcında ya da sonunda gələrsə 4, ortada gələrsə 5 kimyəvi rabitə. Minimum 4, maksimum 5 kimyəvi rabitə. Burdakı cümlə biraz xoşuma gəlmədi. Səhv tutmaq üçün söyləmirəm, amma cümlə belədir. Deyil, əgər bu DNA molekulumda 4 kimyəvi rabitəni həmlə gətirən nukleotidlərin sayı 4 kimyəvi rabitəni adenində timində yaradabilir ortada gəlsə, guanində sitozun da yarada bilər sonda gəlsə ya da başlanğıcda gəlsə. Düzdür, məsələnin şərtində zaten veribdi adenin nukleotidi, timin nukleotidi başlanğıc və sonda da. Buna əsasən biz bilirik ki, guanin və sitozun başlanıq sonda təsadüf edilməyəcək. Bunu zaten bilirik. Yazmağa də ehtiyac yoxdur. Amma nəsə mənim poçuma gəlmədi bu cümləni sevmədim. Səf tutmaq üçün demirəm gedərəm. Səfə gəldikdə mənim öz suallarımda axtarsaq 40 milyon dənə səhifə var. Deməli, 4 kimyəvi rabitə əmələ gətirən nukleotid eee adenin və timindir. 5:1 əlaqə yaradan nukleotid guanin və sitozindir. Deməli adeninin üstəgəl timin böl guaninin üstəgəl sitozin bərabərdir 3 böl 5-ə. Bu məsələni az qala 10 dəqiqədə izah edirəm. Sizə çətin gələ bilər deyəcəksiniz ki, buna bax illərin müəllimdə 10 dəqiqə izah elədi, mən imtahanda necə tapım. Siz zətn bu kimi sualları imtahana qədər dəfələrlə işlətdiyiniz üçün orda daha sürətli tapacaqsınız. Bu arada bu məsələ bizə düşərmi? İnanmıram, yaxın 1-2 ildə düşsün ama düşürə bilər, gələrim. Nəsə də elməyəcəm. Adenin üstədil timin nisbəti, guanin üstədil sözün nisbəti bərabər 3/5. Adeninin timin yerinə 2 adeninin yaza bilərəm. Guaninin sözün yerinə 2 guaninin yaza bilərəm. Çünki bilirsiniz də, molekulada nə qədər adenin varsa, o qədər timin var. Molekulada nə qədər guanin varsa, o qədər sözün var. 2-lər də ixtisar gedər. O zaman qalır adeninin böl guanin bərabərdir 3/5-ə. Başqa sözlə, adenin bərabər 0.6 guaninə bərabərdir. Biz bilirik ki, 2 olur Adenin üstəgəl qanun bərabər bütün nukleotidlər. Bütün nukleotidlərdə 724 tapmışdıq. Ağır buradan hesablasanız də bunu hesablamayacağam sizə üçün əminəm ki bilirsiz. Adeni yazacaqdı 6-cı sinif səviyyəsində Adenin sayını tapacaqsınız 131. Molekulada 135 Adenin var. Deməli molekulada 135 Timin var. Amma başlanğıc və sonunda olan Adenin Timini unutmayın ha. Bax 1 2 3 4. Bu 4-ü üstə gəlməyi unutmuram. Molekulada 135 üstəgəl e, 2, 135 üstəgəl 2. Başlanğıc və sonu nəzərə aldım. 137 adenin var, 137 timin var. Başqa sözlə molekulada 274 dənədir bunların cəmi. Elə 2 qat rabitədə bunların cəminə bərabərdir. Deməli 274 dənədə 2 qat rabitə hidrogen abstrası var imiş. Kim başa düşmədi, videonu geri alıb təzədən baxar. Özüm də fərqin deyim ki, çox uzun və yorucu danışdım, amma hapop elib izah eləmək istəmədim. Çünki bu kimi sualları işləməyənlər ya da özü hazırlıqsız imtahana hazırlaşanlar hər xırdə nöqtənin başa düşsünlər deyə uzun izah elədim. 20-ci sualdan davam etmək istəyirəm. Bu ümumiyyətlə e, dinin sevdiyi suallardandır. E, Qaracıq erməyə də altvensi beləlikdə bağlı həssis çox suallar salırlar. 20-ci sualda şəkildə göstərilən öddür. Hərçənd burada çox da aydın seçilmir amma bu bu hissə ötür. Ötlə bağlı olan e, səfləri tapmalıyıq. Mexaniki həzməyə keçirir. Bu düzdür. Öt kimyəvi həzmə həyətə keçirmir. Mexanikinə həyətə keçirər. Mədəni dezinfeksiya eləyir. Mədəni dezinfeksiya üçün ödə ehtiyacı yoxdur çünki ödməyədi açılmır bir. İki də mədənin özünün hidrogen xlor turusuna nə gəlib ki? O neyinəsin ötdən gələn e, dezinfeksiya edici sinə. Öd köçülür bağırsağa. Bağırsağı dezinfeksiya eləsin. Bağırsağın hərəkətini sürətləndirir, bu doğrudur. Dalğıvari hərəkətə, peristaltikaya təsir edir. Tərkibində həzm fermenti var, ödə fermenti yoxdur. Sonra, eee, 5 mədə şirəsinin fermentlərinin işini fəallaşdırır. Mədə altı vəzinin fermentlərini fəallaşdırır. Mədənin reyalaşdırmaz. Altı mədədən gələn turş qida kütləsini neytrallaşdırır. Bu doğrudur. Aurelia medizasının hansı sürfələri şualı simmetriyaya malik olar? Şualı simmetriya bilirsiniz ki, bağırsaq boşluqlar üçün xarakterikdir və bağırsaq boşluqların yetkin fərdində şualı simmetriya var. Aurelia medizasında yetkin fərdə ən yaxın sürfəsi hansıdırsa, tutaq 5 dənə dalbadada sürfə mərhələsi keçərsə bir cığanlı, bunun 5-incisi artıq yetkin fərdə çevriləcək də, düzdür mə? O zaman o 5-incisi, yəni yetkin meduzaya başlanğıc verəcək fərd şualı simmetriya malik olar. 22-ci sual mənəcə 22-ci sualı ham düz tapa bilər çünki bu 2019 COVID pandemiyasından sonra vaksin vurmaqlarımızdan sonra bunu ham biləcək. Aləsoyasın COVID-19-a tutulan bir insan, e, tutunmamışdan əvvəl peyvənd olunmalıdı təbii ki, amma tutulubdur, tutulub səbəbindən vaksin yeridirlər bizə. Peyvənd yeridirlərsə nə olacaq? Bu zaten xəstədir. Vaksin nədir? Həmin o xəstəliyin yüngülləşdirmiş versiyasını bizim bədərimizə yeridir. Bu zaten xəstədir, üstəgəl xəstəliyi bir də köçürürük. Nə olacaq? Elə bil infeksiyanın əlavə dozasını alacaq. Əlavə biraz da gücləndirici xəstəliyə. E, 23-cü suala baxaq. Baş soğan ikisinin yeraltı vegetativ orqan müxtəlifiyə. Baş soğanın yeraltı hissəsində kök var. Göbdə var. Bir də qurumuş yarpaqlar, ləkli yarpaqlar, yarpaq da var. Soğan yarpağın yeyirikdə biz və məncə soğan ən dadlı. E, tərəvəzlərdən biridir. Mən soğan, sarmsaq dəhşət sevirəm. Rəyə yazsın görək siz də sevirsiniz yoxsa yox. Mən çox sevirəm soğan, sarmsaq. E, deməli soğan yarpaq çök gövdə üç növ. Amma deyir ki, yer altında şəkil dəyişməsi olan verşdəti borqad. Artıq yarpaq, quru yarpaqlar və şirəli yarpaqlar, bir də gövdə dibcik atlanlarda qısalmış gövdəsidir. 2 dənə də yer altı şəkil dəyişməsi var. 3 ədəd də yer altı orqanı var. Bunların da cəmi 5-ə bərabər olacaq. Düz düzə elədimsə. 24 yalançı meyvə. Bu yalançı meyvə uşaqların ən yaralı yeridir. Nəcə səfsiz tapırlar yalançı meyvə alma. Almanın toxumu yoxdur, bəyəm. Almanın toxumu var. Tum adlanan toxumları var. Ee, ona görə bir səfdir. Deyir ki, bunun toxumu olunur. Necə olunur? olur. Necə olmur? Olur. 2. Meyvəyanlığı var, bəli var, meyvə olduğu üçün. Yalançı çiçəkdən əmləcəyib yalançı çiçəy ifadəsi yox ümumiyyətlə. Günəbaxanda olur, günəbaxanda toxumcu meyvə, əsl meyvə var, bu da səhvdir. Əz gildə olur, olur. Əz gilddə ola bilər. Almada ola bilər, qarpızda ola bilər, heyvada ola bilər. Sonra böyürəklərlə bağlı sual, z, yəni böyürək. Yenə dedim yarım saatda qurtaracağam, artıq 40 dəqiqədə hələ izahımı qurtarmayıb. Ümid edirəm başağırısı olmur sizlərə. Siz yəqin ki daha sa 10-15 dəqiqəlik izahatdır. Amma məndə videolar bilirsiniz, minimum 40 dəqiqə olur. 25 şəkildə göstərilən Z, yəni böyürək e, yerləşmə böyürəyin yerləşdiyi qarın boşluğunda yerləşən daxili sekret səvəsinin üzərində yerləşən böyürəyici vəzidə, çox gözəl böyürəyici vəzidə, onun üzərinə keçəcək siliblər ya da böyürəyici vəzi olmayan bir şəkil seçiblər. Əla, bunu çox sevdim. Uşaqlara ipucu olmasın deyə. E, Demək, böyürəyici vəzi ilə bağlı səhifələri tapağımız lazımdır. Bu modeldə səstdə hər şeydə səhv olanı tapmalıyıq. Biraz da düz olanları tapsaq yaxşı olar. Həç vəzdə xeyir, cüt vəzdə 2 böyrək var, ikiləndə böyrəksiz də vəz var. Deməli, bir səhvdə. Öt hazırlayır. Böyrəksiz də adrenalin hormonu hazırlayır. Bu da səhvdir. Hazladığı hormon qana ifraz olunur. Daxili sekresiya vəzisi də, e, gördünüz kimi, burada cümlə olaraq yazılıb. Daxili sekresiya vəzisi də hormon hazırlayır, o da qana ifraz olunur, düzdür? Axacığa maliçdir. Daxili sekresiya vəzlərində axacaq olmur saftdir. Hazladığı hormon qan təzyiqini yüksəldir, bəli, həyecanlandığımız zaman daha çox fırlaz olur, ürəyi gücləndirir, glukoza miqdarını artırır, bunlar doğrudur. Ümumiyyətlə çıxdaşla çox asanlıqla tapa bilərsiniz, amma çıxdaşla tapa bilmək üçün nəçənsə 5-6 dənə kiçik bilməyiniz lazımdır. Çil bağban qarı dənlərini 1 santimetr dərinlikdə, noxud dənlərini 5 santimetr dərinlikdə basdırıbsa. Qarı dəni bu boyda olur, noxud dəni bu boyda olur. Təbii ki, qarı dəni balaca da onu daha səthi basdırmaq lazımdır. Noxud dəni nisbətən daha böyükdür, ona daha dərin basdırmaq lazımdır. Ona görə düzləri tapaq. Qarı dəni daha iridir. Xeyr, qarı dəni qarı dəni balacadır, noxud dəni iridir. Darı dənələrində ehtiyat qidama maddəsi daha azdır. Darı dənə e, gördüyünüz kimi daha balacıdır, onun ehtiyat qidama maddəsi daha az olar. Eee 4 həftə ona görə 5 darı dənə yeyməsini daha çox su tələb olunur. Darı dənənin e, quru kütləsi atıram 40 qram olsa, e, 40 qram çox dedim. 1 bir... Nəslə dar dənələrinin quru kütləsi 40 qram olsa, o duusu 10 qram olar. Nohut dənələrinin quru kütləsi 40 qram olsa, o duusu 40 qram olar. Yəni darın suy həcmatı daha azdır. Çünki öz quru kütləsinin 1/4-ə qədər soyudur. Nohutda daha çoxdur. Ona görə 6 düzlü 5 tərtdir. 2 3 6 düzü olacaq. Köçək növbəti sual. İnsanda əzələ toxuması və sümük toxuması. Əzələ toxuması qrupuudur. Ümumiyyətlə insandakı olan toxuma qrupları: əzələ toxuma qrupu, sinir toxuma qrupu, epitel toxuma qrupu, birləşdirici toxuma qrupu. Əzələ toxumasının növləri: eləzolaqlı skelet əzələsi, ürək əzələsi, sahə əzələsi belə adlandırılır. Sümük toxuması isə birləşdirici toxuma qrupunun növüdür. Yəni sümük toxuması artıq növdür, birləşdirici toxuma qrupunun növdür. İndi gəlin bunları uyğunlaşdıraq. A toxuma növüdür. Toxuma növü isə sümük toxuması. B bir-birinə sıx yerləşmiş üç hüceyələrdən ibarətdir. Bir-birinə sıx yerləşmiş hüceyləri biz zatən epitel toxuması üçün dediyimiz üçün mən burada götürmədim. Variantlarda da götürmüyüblərə umsuzdlar, mən də götürmədim. Üç hüceyrə arası maddəsi üstünlük təşkil edir. Əzələ toxuması və sümük toxuması müqayisə edəsəniz, sümük toxumasında 3/2 hissə ə, təşkil edirdi hüceyrə arası maddə, 1/3 hissə hüceyələr təşkil edirdi. Yəni bu sümük toxuması üçün aid olar. Ə, toxuma qrupudur əzələ toxuması olacaq. İnkişafı üçün daha çox zülal tələb olunduğu anda əzələ toxumasıdır. Məsələn, Oğlanlar ya qızlar idman etdikləri hər zaman e, nə yeyirlər? E, Toyuq da çox yeyirlər və ya nohutlub yeyirlər, zülalla zəngin olan qidalar, chia toxumu və s. yeyirlər ki, niyə? Çünki əzələnin zülalə ehtiyacı var. E, əzələnin lordilə deyə şişməsi üçün zülalə ehtiyacı var. Ona görə E variantı da bizim e, əzələ toxuması qrupuna aid olan variantımız olacaq. Yəni hər keçək situasiya sualına, situasiya sualını çox bəyəndim. Ümumiyyətlə son illərdə situasiya sualını çox qəşə yazırlar. E, 6 il əvvəl qan qrupları ilə bağlı video material yükləmişdim. O video materiala baxıb bu sualı asanlıqla həll edə bilərsiz. 10 ay əvvəldə onun daha qəşəng bir versiyasını yükləmişdim, daha uzun, daha qəşəng versiyasını. Ona baxaraq yenə bu sualı həll edə bilərsiniz. Eyni zamanda talesemiya ilə bağlı da 5 il əvvəl yüklədiyim video material var idi. Irsi qan xəstəlikləri 2 videosu olmalıdı desən, çıxarı mətnə bioloji irsi qan xəstəlikləri yazsanız gələcək, e, ya da genetik xəstəliklər yazsanız da gələcək. E, Orda da bunu izah eləmişəm. Yəni 3 videoda olan bütün material burada stüdəsi bizim qarşımızda var və mən onu sizə izah edəcəm indi. Getirən qorxmunu tapa biləcəyiniz sualdır. Ə, amma vaxt aparan sualdır. Və bu kimi suallardan çox şeyib əlinizə öyrəşdirməyiniz lazımdır. İndi başlayaq. Həkim Valdinləri sağlam, özü talesemiya dan əziyyət çəkən pasiyentin qan qrupunu müəyyən etmək istəyir. Deməli, talesemiya autosom resessiv bir genilə irsən ötürülən qan xəstəliyidir. Çinləşək, Kiçik t və böyük T ilə işarə edəcəm. Kiçik t xəstəliyi bildirən gendir, böyük T sağlamlığı bildirən gendir. Əgər pasiyent xəstədirsə, o kiçik ti genotipinə sahib olacaq. Yəni pasiyentin genotipini yazıram kiçikti kiçikdir. Validenləri sağlamdır. Yəni böyük ti geni daşıyır. Amma validenləri daşıyıcı imiş. Çünki validenlər daşıyıcı olmasa xəstə uşaq dünyaya gəlməz. Valideynin ana böyük ti kiçikti, ata böyük ti kiçikti imiş ki, bunların nicahından kiçik tə kiçik tə dünyaya gəlsin. Kiçik tənin bir anadan, bir atadan dünyaya gəlsin. 29-cu sualı tapdım. Ananın genotipi daşıyıcı talesemiyağa görə, atanın genotipi daşıyıcı talesemiyağa görə pasiyentdə tam xəstə, kiçik tə kiçik tə. Bu arada mən T ilə işarə elədim. Siz istəsəniz A yaza bilərsiniz. Böyüyə kiçiyə böyüyə kiçiyə kiçiyə kiçiyə. A ilə qan qrupu verilib də vermək istəmədim. B yaza bilərsiniz, C yaza bilərsiniz və ya E yaza bilərsiniz. Amma mütləq şərtdə qeyd eləyin ki, mən böyük y ilə sağlamlığı, kiçik y ilə xəstəliyi bildirdim. Böyük y, böyük y, böyük y, böyük üzrəsən böyük y, kiçik y, böyük y, kiçik y və kiçik y, kiçik y yaza bilərsiniz. Keçirəm 28-ci suala. Hər pasiyentin ABO deyirlər əslində elə oxuyurlar. Amma mən elə oxumuram. AB 0 qan qrup sistemi oxuyuram. Siz necə istəyirsinizsə elə oxuya bilərsiniz. Yəni kimin nə işinə qalır. Yəni o 1-ci qan qrupunu mən o yox 0 olaraq qəbul edirəm. Ə, oxuduğum ədəbiyyatlarda deyil olduğu üçün inşallah ki səhv etmirəm. Pasient AB0 qan qrupu sisteminə görə hansı qan qrupuna mailişdir? O AB0 qan qrupu sistemi verin züst amilinə görə maksimum neçə sort qamit yarada bilər? İndi gəldik əsas tam xal almalı olduğumuz suala. 29-da əminəm ki, hamınız düz taparsınız. Qadınızda isə qan qruplarının təyini videosunda mən söyləmişdim ki, bizim elimizdə sınaq qüşəsinin üzərinə qan tökəcəyik də, 3 damla qan töküldük. Bu qan damlalarının zərinə də 3 dənə məhlul əlavə edirdik. Ammən burada 2 məhlul deyəcəm, çünki burada məsələ şərtində resurs faktoru müəyyən eləmək üçün heç bir ə, anti D damlasından istifadə eləmişlər, e, kitabda da yoxdur onsuz da ona görə də yəqin. E, ancaq anti A və anti B-dən istifadə ediblər. Bəs kitabda bununla da bağlı yoxdur. Bu Olimpiadada düşən suallardan da, amma mən videoda izah eləmişəm, oradan baxıb tam məlum hissə bilərsiz. Deməli bura anti A, bura da anti B damlattıqlarını fikirləşək. Eee, deməli anti A və anti B damlatdıblarsa bu hissədə A antigeni antigen çox psiasm. Bu hissədə B antigeni yazacağıq. Hansı halda anti B ilə çökmə yarana bilər? Eee, deməli, anti A-da məsəl şərtinə görə deyir bu zaman anti A antitili olan qan zərhabında eritrositlərin bir-birinə yapışması baş verməmişdir. Anti B olan qan zərhabında isə eritrositlər bir-birinə yapışmışdır. Sanki yapışma olmasını mən burada toçkalarına göstermek istedim. Kırmızı toçkalarından göstereceğim. Yani çökme baş verirdi. Bax bu istedi Ama anti ayda hiçbir çökme baş vermiyor. Bu haçan olabilir. Eğer anti beyde çökme varsa, Bu B antijeninə mailiş olduğu üçün olacaq. Birbaşa üçüncü qrup olaraq fikirləşə bilərsiniz. Bunu ta tapmağın ən asan yolu videoda da söylədiyim kimi, tutam sizdə lap şəkil halında sala bilər, tutam belə bir şey salar. 2 dənə dairə, anti A və anti B əsasında söylüyorum mən bunu. Burda da çökmə verir, burda da çökmə verir. Həm A-da, həm B-də çökmə verir. Bu nə deməkdir? Həm A antigeni var, həm B antigeni var. Həm A, həm B antigeni olan 4-cü qan qrupu idi. Pramo fikirləşib belə tapa bilərsiniz. Uzun-uzun yenə, yəni, birinci yormamızı ehtiyac yoxdur. Və ya da şəkli belə də verə bilərdi. Yenə yəni, birinciyə anti-A antitəhüblər, ikinciyə anti-B antitəhüblər deyib çiziləşək. E, tutalım deyirəm, e, heç birisində çökmə yoxdur. Bütöv ağ göstəribdir. Heç birisində çökmə yoxdusa, bütöv ağ olaraq göstəribsə, bu o demək ki, burada heç bir antigen də yoxdur. Heç bir antigeni olmayan hansı idi? Hansı qan qrupuydu? 1-ci qan qrupuydu. Heç bir antigen yoxdur. Və ya da ki, e, burada anti-A və anti-B olan sistemə əsasən deyirəm, bura çökmə veriblər amma B-yə çökmə verməyiblər. Yəni A antigeni var. E, yalnızca A antigeninə sahib olan ikinci qan qrupuydur. Bizim bu məsələmizdə də indi mavi e, qəriyi alacam. E, ancaq anti B-də çökmə verir. Yəni B antigeninə sahib olanı tapmaq lazımdır. Deməli 3-cü qan qrupuna malikdir. Prosa bunu sitatsis sualı olaraq necə yazaq? Bunun sürətli həlli yolunu dedim. Sitatsis sualı olaraq da belə yaza bilərsiniz ki anti oğlar qan zərbabındakı eritrositlər bir-birinə yapışıbsa bu həmin o eritrositlərdə B antigeninin olmasına işarədir. Eee A antigeni yoxdur, yalnızcı B antigeni var. Qan qrupları çərçivəsində də yalnızcı B antigeninə sahib olan qan qrupu 3-cü qan qrupudur. Ona görə də axtarılan pasiyentin axtarılan qan qrupu 3-cü qan qrupuna uyğun gəlir. Amma mən bilmirəm bu 3-cü qan qrupu homozigot yoxsa heterozigot versə yadada. Çünki 3-cü qan qrupunu BB də yaza bilərəm, B0 da yaza bilərəm hansı olduğunu bilmirəm amma 3 olduğunu bildim çökməyə səbəb. Amma resurs faktora görə isə deyir ki, anaz nəticəsində pasiyentin resurs müsbət qan qrupu olduğu dominant əlamətli olduğu müəyyən olur ə də dorsu dominant əlamət zaten müsbətə dominant olacaq. Bir pasiyentin rezurs müsbət qan qrupu olduğu müəyyən olub. Müsbət qan qrupunun mən böyük yer və kiçik yer sistemi üzrə deyəcəm. Əgər böyük yer böyük yerdirsə müsbət homozigot qan qrupunu, böyük yer kiçik yerdirsə müsbət heterozigot qan qrupunu, də kiçik yer kiçik yerdirsə mənfi qan qrupudur. Yəni bu pasiyentin qan qrupu BB böyük yer böyük yer ola bilər. BB böyük yer kiçik yer ola bilər. Sonra B0 böyük yer böyük yer ola bilər. B0 böyük yer kiçiyir ola bilər. Bunlardan hansı daha çox müxtəlifliyə sahibdir? B0 böyük yer kiçiyir. Neçə sort qamet verər? 2 dənə heterozigot var. 2 üstdə 2 4 sort qamet verər. Və ya həftəki ya böyük B ya da 0 gəldə daşıyan qamet, ya böyük yer ya da kiçiy yer gəni daşıyan qamet verər. İki sort burdan, iki sort burdan. 2 vur 2 4 eləyir. Amma mən belə izah etməyinizi istəyirəm. Siz əsas bütün hamısını yaza bilərsiniz. Digərisi ki, pasiyent BB ola bilər. B böyük yer böyük yer ola bilər. Bu zaman neçə sort qamet verəcək? B-yə görə bir, e R-ə e görə bir, toplan bir sort qamet. BB ola bilər, e R0 ola bilər. B-yə görə bir, e R0-a görə 2, cəmi 2 sort qamet. Və yaxud B0 böyük yer böyük yer ola bilər. B0-a görə 2, böyük yer böyük yerə görə bir, yenə 2 sort qamet verə bilər. Və sonuncu ehtimal, pasiyent B0 e, R0 ola bilər. B0-a görə 2, R0-a görə 2, 4, 4 Ya da burada iki yetir var. 2 üstü 2 mendil qanına görə 4 gamet qamit verə bilər. Yəni maksimal dediği dört 4 gamet Minimal deseydi onda onun genotipini biz götürərdik. bir B, B böyük Bu da 28-ci sual. Və 30-cu suala baxmaq istəyirəm. Bu ailədə talesemiya daşıcısı olan sağlam uşaqların doğulma ehtimalını tapın. Ananın genotipini dedim ki, T ilə şərh eləmişdim. Böyük T, kiçik T. Atağın genotipini böyük T, kiçik T göstərmişdim. Doğulan uşaqlar böyük T, böyük T tam sağlam, böyük T, kiçik T, böyük T, kiçik T, daşıcı, kiçik T, kiçik T tam xəstə uşaqlar olar. Yəni ailədəki uşaqların 4-də 2-si, başqa sözlə 1/2-i Başqa sözlə 50 faizi xəstə, oy, üzr istəmirəm, daşıyıcı olacaq. Amma bizə deyir P neçə dəvr tərtib elə. Yaxşı eləyək də. Ananı yazıram, böyük T, kiçik t, ata böyük t, kiçik t. Ana mənə verəcək böyük T və kiçik t. Burada ananın bucu yazaq, atanın bucu yazaq. Ata verəcək böyük T və kiçik t. Geneti qurduğumuz zaman nə alınır? Böyük T, böyük T, böyük T, kiçik t, böyük T, kiçik t, kiçik t, kiçik t. Daşıyıcı, kalesimiya daşıyıcısı olan sağlam uşaqlar. 4 xanadan ikisi, 4-də ikisi ya da 2-də biri ya da 50% olacaq. Pasient xəstəliyi mutasiyan hansı növünə aiddir? Autosom recessive mutasiya də dərsə hə atosum resessiv bu təsirsiyə olaraq götürəcəksiniz və gen mutasiyası olaraq götürəcəksiniz. Atosum resessiv gen mutasiyası başqa da məncə bir şey yoxdur. Hamsını söylədik. Bu qədər. Ümid edirəm sualların izahı xoşunuza gəldi. Ümid edirəm suallara düzgün şəkildə izah edə bildim. Hər hansı bir səhvlik olduysa, üzr istirirəm. Leybölməsinə yazarsınız, onları mütləq düzəldərəm. E, sualları bəyəndinizmi? Qeyd edəyərsiniz. İzaha bəyəndinizmi? Nə e, kimi təşrifləriniz var? Onu da söyləyə bilərsiniz. Məsələn, çün zəif sürətlə danışmağımı istəyənlər var, daha sürətli danışmağımı istəyənlər var, videonuznun olduğunu söyləyənlər var. Hamınız haqlısınız. E, zəif sürət çün YouTube-da birisi sürəti azaltmaq düyməsi var. E, daha sürətli danışmağım üçün də dəqli deyimlər var, onlardan istifadə edə bilərsiniz. Bu qədər 2024 imtahanı hər bir uşaq üçün baş ucallığıyla geridə qoyulan bir imtahan olsun. Hər biriniz uğurlar arzu edirəm. Sağ olun, salamat qalın.